Sözüm buradan, bu bala qaraqura deyən qəlbi qara insanlaradır. Bu bala faydasız deyənlərin baldan anlayışı belə yoxdur. Gördüyünüz faydasız sandığınız bu bal, balların içində ən çox dəmir, maqnezium və mikroelementlərlə zəngin olan baldır. Şəxsən mən özüm bu cür balları laborator analizə dəfələrlə vermişəm və hər dəfə çox müsbət nəticələr əldə etmişəm. Bu bal xüsusilə qan azlığı olan insanlar üçün əvəz olunmazdır. Unutmayın ki, Allah Subhanahu taala heç vaxt faydasız bir şey yaratmaz. Buna şübhəniz belə olmasın. Ona görə də Allahın verdiyi bu cür faydalı nemətlərin dəyərini bilək. Hə, unutdum sizlərə deyim, bu bizim öz təsərrüfatımızdan olan Zakatalanın gəzəngi balıdır. Bu videonu qan azlığından əziyyət çəkən insanlara göndərin.